salam ömrümüzün ötən çağları. Dindirsən min kövrək hatirə söylə, o tanış partalar, dərs otaqları. Sinifin qapısını açdıq son kərə. Açdıq qapıları arzularla biz, əlvida söylədik biz o illərə, əlvida demədi ürəklərimiz. Bu misraların müəllifi Nurmamad ağanı mən onu bura çağırıram. O bu gecəni mənimlə birlikdə aparacaq Nurmamad ağa. Nurmamad müəllim bizim məzunlar içərisində özünə məxsus yeri var, seçilir. İlk dəfə bizim bu məzunlar arasında ilk dəfə bu yaşlar ittifaqının üzvü olub. İlk dəfə kitab çıxarılığından biri də Nurmamad ağa olub və bu günləri bu görüşdə mənə köməkli göstərəcək və siz Nurmamad ağaya verir. O illərdən neçə-neçə xatirəmiz qalıb bizim. Qalıb sevgi dünyamızın təməl daşı. İlk həsrəti, ilk sevgisi, ilk göz yaşı. Qalıb şüşə duyğuların səkliyi, təzəliyi, zərbliyi. Duman kimi qaldı illər arxasında o məktəbli illərimiz. Liman kimi çanatsaq da çatmaz daha əllərimiz. Çatmaz ancaq qəlbimizi, ruhumuzu alıb bizim. Yadımıza düşən zaman ürəyimiz dolub bizim. Salam, hamızı xoş gördük. Bugün ürəklərin dolub boşalan günündə, xatirələrin görüş məkanında və 40 il ayrılıqdan sonraki görüşdə. Sizin hamınızı ürəkdən salamlayıram və arxaya qoyulanı görürük ki, 40 ildə biz hansı yollarla keçmişik. İçkilərimiz çox olub, yoxsa qazancımız çox olub. Arxaya qoyulanda həm kədərlənirik, həm də sevinirik. Çünki bizim sıramızın seyrəlməsini görəndə, məzun dostlarımızı aramızda görməyəndə buna təəssüflənirik və kədərlənirik. Hər kəsin bir cür taleyi var, əlbəttə ki, bu da qismətdir, Allahın qismətidir ki, bizə qismət oldu bu görüş 40 ildən sonra. Sizi belə bir gözəl görüşdə bir daha salamlayıram, müəllimlərimiz qarşısında baş əyirəm və bugün xatirələr çözələnəcək. Çox xatirələr yada düşəcək, çünki bu gün xatirələrin yada düşən vaxtıdır. Yəqin ki, yumor hissi də olacaq, çünki hər bir insan öz keçmişindən gülə-gülə ayrılır. O xatirə şəkillərinə baxanda, o xatirələri bölüşəndə ən acı hadisə belə insanın dodağına bir təbəssüm olur. Mən bir daha sizlərə bu görüş münasibəti ilə ürəkdən təbrik edirəm və artıq çağımlar masalarda deyil. Xanımları təbrik edirəm bu xoş münasibətlə. Biz gözləmirdik ki, elə bilir ki, buranın seyrəsi, sırası seyrəyə olacaq. Amma bugün çox yaxşı ki, bu tədbiri sahib gəlirlər və biraz da burada bu məclisə zirət verirlər. Əziz tağımlarını duruş edeyim. Artıq tağımlar yavaş-yavaş masalar gəlir. Gözəl bir musiqi səslənsin. Xalid Hümmətoğlu bugün bizim məclisin iştirakçısıdır. Bir almış ki, Xalidi. Xalidən gözəl bir nəğmə eşidər, sonra məclisin. Çox sağ ol, mənim təşəkkür edirəm. Mən öz növbəmdə hamınızı salamlayıram bu gözəl gündə. Və bugün belə deyədə mənimsiz gənclər qırğınlığına ilişmişir. Arzu edirik ki, 50, 60, 70 Allah Taala nəsib edən qədər sizlərlə birlikdə belə gözəl məclislər qeyd edəyək və bütün müəllimlərimizi salamlayıram. Gözəl müəllimlərimiz var burada, amma mən 5 il bu qoradgah məktəbində oxumuşam. İlk hərflərində bizim
Gözel müəllimimiz olan Fətəli müəllimdən öyrənmişəm. Onun qarşısında baş əyirəm mən, eşq olsun sizə. Və sizlərə də uzun ömür, can sağlığı arzulayıram. Həmişə belə gözəl şənliklərdə, gözəl məclislərdə olursunuz. Kesesin herbelensin. Allah razı olsun. Allah bunlara 60 illik kısmat eləsin. 70 illik pollu bastarıdır. Ondan sonra bunlar dola gedərlər. Allah xeyir versin. Gələcəkdə də xazi üçün olsun inşallah bu məclisdən. Xazi vaxtı keçir ücə. Maktamam. Sən də danış da, sən də gübrə. 50 illik istəmir, 60 illik eləyək. 70 illik. 60 illik. Qabursanda bax. Doğuşu yəndim etkiyorsun mən.
aşağıya götürsün be. Şekili verirsen daha ya, kulbalarda alır. Benim oyun böyle dedi ya. Orada. Burası çaman, hadi fotoğrafı lazım değil, orada kadın madın var orada. Ben zarf olsaydı adına bir metro düzeldi. Gençli metrosunda düşürdüm onu. Dedim, ünvanını burada taparsan. Kövreldim, bir sual sardı kalbimi. Onu gençliğine, bəs kim aparsın? Onu gençliğine, bəs kim aparsın? Thank you.